Mən orada dedim ki, Eldar Əhmədova dedim. Dedim onu bilin. Siz işi bu günə ki aparırsınız, mən məcburam baş prokurorumun yüksək rütbəli vəzifəli şəxslərinə qarşı qətl hadisəsi törədəcəyəm. Çünki bu iş o bir işlərindən məcburən birləşdiriləcəkdir. Sizin dedim hamınıza mən tamaşa edəcəm məhkəmənin istəvisində. Görək kim kişidir, kim nakişidir. Bundan sonra məni qəbul elədi Rüstəm Usubov, birinci mabim baş prokurorum. Katibliyin rəisi ilə Müstəntiq Əli Babayevin yanında, baş prokurorda, priyomda məni qəbul elədi. Mən nə dedim, dedi Əslən Məlum, sənin günahın yoxdur, sən tərtəmiz düz danışırsan, görək sahib biz nə köməkli eləyəcəyik. Bu da bir yalan, getdi quyunun dibinə. Ondan sonra 14-ü, 6-cı ay mən baş prokuror Zakir Qaralovun qəbulunda oldum. Zakir Qaralov dedi, danış. Bir ikidə cümlə demişdim ki, bu getdi cinayət belə, Gürcistandan belə oyduq. Mağaz dedi ki, dayan. Dedim, mən şikayətə gəlmişəm. Mənim deməyə çox danışacağım var. Dedi, dayan. Qaldırdı Vüqar Nəsibovu. Ha, Vüqar Nəsibov, bu nədir? Deyir, kimlər vəkillər olub? Deyir ki, şeydir, Arif Həbibzadə, Xavər Həsənova. Deyir, o ikisini də. Dedi, mən bunu niyə qaldırırsan? Mən Zakir Qaralova deyirəm. Deyirəm, bu klondur, Vüqar Nəsibov. O dedim, sirk artistidir, o yalancıdır. Eldar Əhmədov da onun tayıdır. Bunlar dedim, mənə burada baş girəliyirlər. Qaydı, dedi, otur. Dedim, oturmuram, mən danışıram. Dedim, qaldırdı baş köməkçisi Namiq Məmmədov. O da Fikrət Məmmədovun qardaşının oğludur. Onun baş köməkçisi işləyir. Dedi, apar bunu kabinətə. Zəng elə, vəkillər kollegiyasının sədri Ömər Bağırova, çağırsın o iki vəkili, Həsənova Xəvəri, bir də Həbibzadə Arifi, gəlsinlər təcilin müstəntiqin yanına, bunun dediyi ifadələrin əksinə ifadələr versinlər. Dedi, mən nə danışsam, mənim 70-dən çox diktafon yazılarım var. Bütün əlimi də belə edəm, bütün cinayətkənlər oturub onun orada generalların zadları onların yanında beləcə ədəbsiz bir hərəkət elədi o. O da məni götdü, apardı öz kabinetinə, Vüqar Nəsibovsa gəldi, ona dedi, sən də gör ora. Gəldi ikisi də burada, o mənim üstümə, Namiq Məmmədov çığırdı üstümə, mən də onun üstünə çığırdım, o çığırdı, mən çığırdım. Sonra dedi, sakit ol, dedim, sən sakit ol, sən vəzifə başındasan, mən zərər çəkmişəm, məni incidibsiniz. Qarucu, götdü zəng elədi. Vəkillər kollegiyasının sədri Anar Bağırova. Dedi ki, zəng elə Arif Həbibzadənin Həsən Oxaları təcili göndər Müstəntiq Əli Babayevin yanına baş prokurorluğa. Əfsəl kişinin dediyinin əksinə deyilsin. Birincinin tapşırığıdır. Zakir Qaralovun tapşırığıdır. Mən də dedim, Allah sizin cəzazı versin. Baxaq görək kim nətərdir. Oradan durdum, gəldim. Gəldim, evə çatdım. Mənə zəng elədi Arif Həbibzadə. Onunla mən ailəvi dostam, Rusiyyətdə bir yerdə mən ona köməliyim, gecəyim, onunla köməliyim, polisin alanda işləmişim. Dedi, əksən, nə baş verir? Deyirəm, nə baş verir ki? Deyir, vəkillər kollegiyasının sədri Anar Bağırov mənə zəng elədi ki, dur təcili gəl, o siyasəndə yaşayır, dur təcili gəl baş prokurorun istində qədərsən, Əli Babayevin yanına ifadə verir, əksən kişinin dediyin əksinə. Deyir, dedim, əkşi, o məndən ailəmi dostdur, Rusiyyətdən bir yerdə, belə, biz polislər o. Deyir, bilmirəm. Deyir, dedim ki, mən xəstəyəm, gedəmirəm. Dedi, bilmirəm, gedərsəm. Bundan sonra, aradan bir neçə gün keçdi, Arif Həbibzadə mənə zəng elədi, əfsəl, dur gəl bura, siyasənə. Quba rayon prokurorunun müstəntiqi İlqar Babayı gəlir məni dindirməyə. Sənin işin barədə. Bu Əli Babayev nə edir? Müstəntiq. Gör, bunun vicdansızlığına bax. Getdim gözümlə gördüm da. Kompüterdə hazırlayır bunlara necə uyğundur ifadə kompüterdə. Arifin adından. Ki, Arif buna qol çəkəcək. Arif Həbibzadə. Ötülür İlqar Babayevə. Quba rayonun prokurorunun müstəntiqinə. O da onları götürür, gəlib Siyazən prokurorluğuna. Arif də Siyazənlidir. Arif də mənə çağırdı, mən də təmbəllik eləmə, yoldaşımı da götdüm həyat yoldaşıma. Düz getdim Arif gülə. Arif mənə evdə gözləyirdi.
Yoldaşım kaldı onun yoldaşıyla orada. Arif'le gittik siyazan prokuroru. Girdi yola, o benden tanış oldu. İlgar Babay, Kuba prokuroru, Pırmızdaki. Ben dedim, içeride oturmayacağım. Bana ait olan söhbetti. Çıkarttı şeye koydu, Arif Habibzade'nin kabağına yazılmış protokolü. Ben dedim, kulağa sınırım, çekileceğim kulağa. Gittim, çıktım, oturdum hayatta. Kutarandan sonra Arif Habibzade çıktı geldi. Dedi, bunlar ne şerefsiz, ne vicdansız adamlar. Belə iş görürler. Ki demə bunları, demə, nə bilim. Mən deyir, oxudum, baxdım orada çox şey, mən əvvəl ifadə vermişəm deyir. O ifadə düzgündür. Bunlar nə qondarma şey düzəldirlər? Sən neyə bilərlər? Sən zərər çəkmişsən deyir. Səndən nə istəyir bunlara? Deyir, mən dedim ki, bu İlqar baba yox, baxır ki, bu başlayır tərəddüd eləməyə, Arif Həbrizadə. Götürür, zəng edir müstəntiq Ali Babayevə, deyir, al danış, Ali Babayevdir. Ali Babayev başlayır bunun zəhləsini töyməyə, Arif Həbibzadənin. Bu da deyir ki, mənim birinci verdiyim ifadə, düzgün ifadə o ifadədir, siz də gəlib vermişəm. Bu ifadədə çox şey uydurmadır, yalandır. Allahınız bilsin, siz bilin. Qoy bu sizin üstünüzdə qalsın. Bak, götürüb qolluyubdur. Mənə də sonra deyir, ayaqsan, mənə həm telefonda dedi, Arif Həbibzadə, həm də üzbəyüz dedi. Dedi, onlar məni rədd eləyərlər, yox eləyərlər, məni işdən çıxarlar. Dedim, tüpürüm o işə, sən neçə, nə qədər, o şeydəsən də, gedirsən, 30 pensiyaya gedirsən, pensiyadasən də 73 yaşım var, dedim, ayıbağa gəlmir, dedim, sən qol çəkdin, nə? Mən dedim, cırardım onun, dedim, o ifadəsini, çırpardım üzünə. Nəsə, ona da hələ qol çəkdirdilər. İndi mən vəkillər kollegiyasına müraciət eləmişəm. Xavər Həsənova bizi aldadaraq, hesabatlarda, açot-çotda uydurma rəqəmlər yazmaqla bizdən 3000 manat pul alıbdır. Güya bizi günahımız yoxdur, məni xilas edəcək şeydən, MTN-dən.